Katolikse demişdi ki, o reference rate ilə müxtəlif aktivlərin rate-lər arasında əlaqənin mükəmməl olmaması, perfect olmaması, yəni birə-bir olmaması basis riskdən bir risk yaradır. Basis risk. Demişdi ki, faiz dərəcəsi riskin növlərindən bir basis risk. Basis riski, sırf o ümumi göstərici ilə o digər faizin digər faizlər arasındakı əlaqənin tam, korrelasiyanın tam olması. Basis riskini biz necə tənzimləyə bilərik? Fikir verirsəz, burada bu gəfin bölümündə bizdə müxtəlif 100% dediklərimiz var, değil mi? Bu rəqəmlər yer alıb. Demək, aşağı basis korrelasiyası, bir də yuxarı basis korrelasiyası. Demək, rəqəmlər yer alıb. Bu korrelasiyaları ciddi hesablama aparmadan da təyin edə bilərsiniz. Sadəcə oturub fikirləşməyin. Heç hansısa bir rate seçim ki, banklarsa bazarda reyti, vəziyyəti seçmişik. Bunu da necə müəyyənləşdirmək olar? Balaca haşiyə çıxın, 2009-cu ildə Mərkəzi Bankda bir iş yoldaşım var idi. O, Mərkəzi Banka gəlməmişdən əvvəl Komersiya Banklarının birində işləmişdi. Deyir ki, səhər təzə bir işə başlamışdım. Səhər işə gəldim, mənə dedilər ki, bu exchange rate, məzənləri müəyyənləşdirmək lazımdır. Dedim, yaxşı, necə müəyyənləşdirmək? Dedi, götür 5 tane banka zəng elə, onlardan rate al, əmrəcən çıxan, biz sənə üçün gəlir, sonra bu zəyə deyək. Və siz əslində eyni şeyi burada təklif edə bilərsiniz. Məsəl üçün, bir neçə dənə bankdan, bunu hər gün dəyişməyə ehtiyac olur. Bir neçə dənə bankdan və ya təşkilatdan reference rate al, belə elə, bank borc bazarı ilə bağlı rate ala bilsə. Rate-ləri deyim, bir reference rate olmaqda. Amma banklarası bazarın borc faizini sorursanız, müəyyənləşdirsəniz, bu adı sizin üçün mənim bir referens rate rolu oynaya bilər. Necə referens rate rolu oynaya bilər? Siz tam olaraq referens rate-in özünü müəyyənləşdirməkdə maraqlı deyilsiniz. Referens rate-i seçirsiniz sadəcə, banklarda bazarın rate-i. Siz sadəcə referens rate-i dəyişikliyi ola bilər, yoxsa ola bilər və bunu müəyyənləşdirmək üçün. Referens rate-də nəsə dəyişikliyi gözlənilir, yoxsa gözlənilir. Bunun üçün banklara müraciət bu var isə, bu korrelasiya var müəyyənləşdirilir. Siz belə fikirləşə bilərsiniz ki, tam banklararası bazarda faizlər 2% qalacaq. Mən tam müxbir hesablara ödədiyim faizləri qaldıracam, bunu isə qaldırmayacam. Yəni, neçə faiz etdim olmaq ki, mən bunu qaldıracam. Düşsə bəlkə də sağlayacaq. Amma faizlər bir deyil. Belə deyil, məsəl üçün bu bizim aldığımız faizlərdir. Tam ki, bankarası bazarda faiz qalxdı. Məndə burada faiz qalxa bilər, yoxsa qalxa bilər. Və yerləşdirilmiş depozitlərin faizlərini mən qaldıra bilərəm, yoxsa qaldıra bilərəm. Bunu çox güman ki, qaldıra bilərəm. Çünki depozitləri istəyən anda çıxara bilər. Deyək, bir neçə dənə şərtlərim olunursa və istifadə faiz içindən məruz qaldırırsa, o çıxarıb daha yüksək faizlə depozit yerləşdirə bilərəm. Bankarası bazar nədir? Bankarası bazar ilə özü depozit yerləşdirmək. Libor nədir? London Interbank Offer Rate. Bir bank ömründə depozit yerləşdirir, ona görə də faiz alır. Sadəcə mahiyyəti kreditə oxşadığına görə biz onu kredit əməliyyat edirik. Kredit faizi kimi qəbul edirik. Və buna çox kimi ki, təsir edirik. Belə deyək, 100% olmasa, baxa bilər edə tam aktivlərimizin çoxunun, bu depozitlərimizin çoxunun məhçul üçünə çox qalıbsa, məhçul üçünə uzun müddət qalıbsa, bunu rahatlıqla dəyişə bilərik. Amma az qalıbsa, biz o faiz etkisindən qorxursa bunu dəyişməyə deyirsiniz. Təsir edən çox faiz ola bilər. Bizim qəlbimizdən tutmur, bizim tutmur, bizim... Bir dənə burada məsələ olan var ki, biz hər bir dinamik şeyə getirir, dinamik analiz edir. Bu, statik analiz. Bu ana, məsəl üçün, faiz qalxanı qaldıra bilərim, bizə qaldıra bilərim. Nə baş verər? Bunların əsasında siz onu korrelasiya təyin edə bilərsiniz. Sonra liquid investisiya alətləri. Çox güman ki, bu liquid investisiya alətlərini əgər bazar normalsa, siz bunu çıxarıb sata bilərsiniz və banklarda bazarda bunu yerləşdirə bilərsiniz, daha yüksək faizlə. Yox, ola bilər ki, bəzi investisiya alətlərinə siz market maker, siz bunu dəyişə bilmirsiniz. Bunu çıxarıb tam olaraq sata bilmirsiniz. Yəni, buna tələbat yoxdur. Bir səhv edib underwriter olursunuz, indi sata bilmirsiniz. Bax,
mikro avro kreditler. Gəlin belə fikirləşək. Siz mikro kreditlər faizini qaldıra bilərsiniz. Bir neçə dənə hal mümkün dərsində. Birinci hal olur ki, sizin bankalarınızın qadarda faiz qaldıb. Sizin mikro kreditlərin faizi 22% idi. Mərkəzi bankın kəfi də 25%-dir. 25% ilə qaldıra bilərsiniz. Ancaq təsəvvür edin ki, sizdə mikro kreditlərin faizi 29%-dir və elə mərkəzi bankın 25% kəfi var. Qısa müddət ərzində məşğul edən mikro kreditləri artıq o faizlə yenidən maliyyələşdirə bilirsiniz, yenidən sata bilirsiniz və faizlər aşağı düşməlidir. Yəqin ki, burada siz bu faizin qalxmasına reaksiyonu sıfır kimi yazmalısınız. Yəni, bu korreliyasiya yuxarı faizin səviyyəsini səhvdir burada. Faizin qalxmasına görə korreliyasiya burada sizdə sıfır olmalıdır. Aşağı sıfır olmalıdır. Amma aşağı düşə bilər. Məsəl üçün, bankların sıfırlarda faizlər düşsə, bu necə ola bilərdir? Belə fikirləşək. Banklarsız qadarda faizin düşməsinə misal üçün də. Qısa müddətlidirsə, yox, dəyişməyə bilər. Qısa müddətli faiz düşməsidirsə, yəni bazarın özündən gələn faiz dəyişməsidirsə, dəyişməyə bilər. Yəni, siz nəyirsiniz belə deyək? Sizə maraqlı deyil ki, onu aşağı salasız və daha az gəlir əldə edəsiniz. Amma deyək ki, faiz dərəcələrinin, banklarsız bazarın faiz dərəcələrinin düşməsi mərkəzi bank tərəfindən belə deyək, desə, stimulyasiya olunursa, onda siz yəni ki, məcbur olub faizlər müəyyən qədər aşağısını alacaqsınız. Bu artıq situasiya bağlıdır, buna baxmaq lazımdır. Sonra agro kreditlərdə, digər kreditlərə, məsələn, hərə öz təşkilatında yaxşı bilir ki, vəziyyət nə yerdədir, banklar vəziyyət nə yerdədir. Ümumiyyətlə, tövsiyəm nədir? Sırf bunu ilə bağlı. Bu analiz edilən bir tərəfdə, balans üzrə, balans maddələrini burada yazdım, qeyd edeyim. Hər bir balans maddəsi üzrə, hər buraya yazdığınız maddə üzrə çəkili orta faizləri çıxardım. Maksimum faizləri çıxardım. Maksimum deyəndə ən yuxarı faizi yoxdur. Yuxarı 5% kreditin faizini çıxardım. Ən yuxarı faiz verilmiş, faizlə verilmiş 5% kreditin faizini çıxardım. Bir də ən aşağı 5% kreditin faizini çıxardım. Baxın, görün orada vəziyyət nə yerdədir. Nə qədər oynaya bilərsiniz orada. Orta nədir? Maksimum nədir? Siz necə orada manipulyasiya edə bilərsiniz? Hansı formada oynaya bilərsiniz? Ola bilər ki, məsəl üçün, mikro kreditləri və məsələn, müxtəlif kreditləri girov xüsusiyyətinə görə, zaminliyinə görə də ayıra bilərsiniz. Daha geniş bir maddə topusu bura yaza bilərsiniz. Elə də bir faiz dərəcələrinin necə reaksiya verəcəyini təyin etmək daha rahat olar. Götürüm, ona yaza bilərsiniz. Yəni, məsələn, bu kreditlərdə mən faiz dərəcələrini dəyişə bilərəm, amma o birində elə ciddi dəyişə bilərəm. Orada məsəl üçün məndə problem yaradır. Okay. Məsələn, girovlu kreditlər var, zamanlı kreditlər var, heç bir təminatı olmayan kreditlər var. Heç bir təminatı olmayan kreditlər var. Faizlər düşsə, siz faizlərin salmağa maraqlı olarsınız. Məcbur olsa sən, amma məcbur olmasa yox. İndi keçək öbürünə. Adətən, təminatlı kreditlərin nisbətən risk səviyyəsi aşağı olur. Təminatçılar nisbətən xeyli aşağı olur. Amma biz faiz diferensialını o qədər qoymuruq. Məsəl üçün, reallarda risk səviyyəsində tam 10% fərq varsa, bizdə faiz diferensialı olur 5%, 6% vəsələ. Müxtəlif ki, ola bilər də, yenə dedim ki, banka nasıl? Ona siz yerə baxasınız da, ona analiz edəyəsiniz. Deyək ki, risk diferensialı 10%-dir, faiz diferensialı 6%-dir. Faizlər, bu deyək ki, bütün sektorda belədir. Faizlər aşağı düşsə, hamı rəqabətli olmaq üçün, müştərini cəlb etmək üçün çalışacaq o faizləri aşağı atmasın. Heç fikirləriniz, zaminsizi heç kim salmayacaq və onun risk səviyyəti də yüksəkdir. Bunun artıq minimum kostudur. Mən bundan bir balaca mənfəət qoymuşam üzərinə, bundan aşağı mən faizi sala bilmərim. Faizlər düşsə də mən bir balaca artıq mənfəət qazanırım.
çox elə ciddi mənfəətinə təsir edir. Amma tutam ikinci kateqoriya zami olan və ya deyək girovu olan kreditlərdə biz faizi biraz aşağı sala bilərik və bir növ diferensial real risk diferensialına gətirib çıxarda bilərik. Buna bizim imkanımız var. Bir başka banka 25 faiz alıyor, ben o da olabilir. Eğer kredi var, çünkü faizini hiç kimse almayacak. Bilirsiniz ki bunu hiç kimse almayacak. Mesela təminatsızdır, deyək ki, Mərkəzi Bankında heç bir tələbi yoxdur. 30 faizlə vermişsiniz. Bilirsiniz ki, bunu 30'dan aşağı hiç kimse vermeyecek. Ama eğer kredi var ki, faizler düşük, bilirsiniz ki, bu bazarda bir neçə dənə bank neçə vaxtı rəqabət aparmalı çalışır da, deyək ki, bazarı tutmalı çalışır. Məsələn, bu dəqiqə hansı banka dönürsünüz dönür, SME sektoruna yönəlməkdir. Hamı SME-yə yönəlməkdir. Düzdür, bankların böyük əksəriyyətinin SME potensialı yoxdur. Nə mütəxəssis kadr potensialı var, nə sistemləri var, nə qaydalar, underwriting standartları var. Normal bir şey yoxdur da. Amma hamı qısa müddət ərzində SME-yə yönəlməkdir. Belə də Çünki belə baxanda bu dəqiqə ən real görünən sektordur. Çünki dövlət tərəfindən də biznes təşviq olunur. İstehlak kreditləri nisbətən yaxşı olmayan bir aktiv kimi nəzərdən keçirilir. Mərkəz bank düşünülən bir banklara istehlak kreditlərinin azaldılması ilə bağlı bir təklif, tövsiyə, nəsə belə bir şey göndərir. Və mikro kreditlər necə deyim, mikro kreditlər də bir qədər risklidir. Üstəlik kostu çoxdur. Məbləğ kiçik olduğuna görə operational kostu çoxdur. Banklar hamısı istəyir ki, SME kreditlərinə yönəlsin və orada uzun müddətli bazarda öz payını formalaşdıra bilsin. Bu deməkdir, bu deməkdir ki, faiz dərəcələri aşağı düşsə, SME kreditlərinə mütləq təsir edəcək. Əgər hansısa bank dempinq edib, deyək ki, öz kostunu aşağı vermirsə faizləri. Elə bank ola bilər ki, onun üçün o dempinqlə məşğul da konkret deyək ki, bunun kostu başa gələr, buna 14 faizə götürür, 12 faizə edir. Belə bir şey. Əgər dempinqlə məşğul deyilsə, sözü ki, o dempinqlə məşğulsa sonra qaldıracaq faizləri. Rəqabətlə öldürüb sonra faiz qaldırmaq niyyəti daşıyırlar. Amma elə deyilsə, faizlərin düşməsi mütləq orada bir yer yaradacaq. Hamı o bazarda faizləri aşağı salmalı çalışır. Məsələn, mən deyərdim ki, SME-də bankalararası bazarda faizin düşməsi ilə bu SME kreditlərin faizin aşağı düşməsi arasında ən az bir əhli faiz korreliyasiya var. Niyə görə əhli faiz? Çünki biraz SME uzun müddətli, uzun müddətli məhsuldur. Bankalararası bazar bir qayda olaraq qısa müddətli məhsuldur. Ona görə yoxsa 100% deyərdim. Yəni, bankalararası bazarda deyək, SME-nin məhsul üstünə uyğundur. Pul və s. əldə edəmək deyər ki, onu 100% kareləsi olmalıdır. İndiki şəraitdə Azərbaycan üçün. Amma o məçhuldur, mismatch məsələsi var yəni. Ona görə ola bilər ki, onu tam olaraq aşağı salmasın. Azərbaycanda neçədə nə bank və hansı həcmdə Mərkəz Bankdan uçot stafkasından kredit alınır? Bankı statistikə çox az. Uçot stafkası Azərbaycanda formal xarakter daşıyır. Yəni, uçot stafkası o vaxt veya o vaxt ki, o uçot faizi ilə çoxlu banklar böyük həcmdə kreditlər götürüb əməliyyatların əhəmiyyətli bir qismini demirəm 50%-ni, 70%-ni, heç olmasa 15-20%-ni bu götürülmüş vəsaitlə maliyyələndirir. Əgər belə bir şey olsaydı, çox faiz dərəcələri onda ciddi şəkildə təsirə malik ola bilərdi. Mərkəz Bank çox faizi ilə oynayanda, çox faizini qaldırdım, sağlam deyəndə mənə həmçə gülməlidir. Çünki mən fikirləşirəm ki, bu çox faiz dərəcəsi real olaraq təsir eləmir. İndi şey gelir, iş gelir ki, artırsın, Mərkəz Bankın rolu artırsın. Yəqin bilirsiniz də Mərkəz Bank, bir neçə də banka, yəni o
biznesə deyirlər, biznesə yönəlik deyirlər. Amma demirlər ki, sırf SME deyirlər məsələn. Verirlər, həm manatda verirlər ki, manatda kredit versin. Hansısa 5-6 dənə manatdır. Yəni, bu ola bilər ki, artıq biraz təsir edəsin. Bu da necə təsir edir? Bu da objektiv təsir edir necə? Yəni, kostu aşağı salar dünya təsir edir. Mərkəz bank deyir, mən verirəm aşağı faizlə. Yəni, məcbur edir. Bu baxımdan uçot stavkası bundan sonra təsir edə bilər. Sözsüz, ona görə deyirəm, indi təsir başlayır. Amma bundan əvvəl mərkəz bankın bazara deyək ki, bu da təsir başlayır. Yox, o dediyi nədir? Deyir ki, başqa alternativ mənbədən yəni mərkəz bankdan borc götürmək mümkündürsə, maliyyəşmə olur. Ha? Bu bank sektoru neçə faizdir? Yox, çox olur. Yox, şeydə olmalı, bu qədər böyük olmalı. Təxminən hər 6-7 bankın hərəsinə 20 milyon vəsait edilmək çalışır. Bəlkə tanışlarına verilir, o birinci tanışmış 50 verilirlər. Dörd onun da şey götürür, bir çox banklar da onun götürdüyü şeylər, dollar çevirilir. Yox, ona icazə verilmək. Bakmaq üçün 25 faizdir. Mən bildiyim qədərlə bir çox banka 20 milyon verirlər, deyirlər ki, maksimum 5 milyonu çevirə bilərsən. Bu ayda mən geçəcəm. Basadan üstünürün şeydən, böyle Basadan da ictal əzər çəkdir, ictal başqa. Bunun da qarşısını almaq üçün böyle şərtləri. Yəni, halədən ağzı yaxın, manatda kredit verilsin deyənə ədələ bir şey. İndi o yəni bəlkə bundan sonra bəlkə bir təsir hissi olacaq. Mərkəz bankın çox faizinin, sizin faiz dərəcələrinin təsir mərkəz hissi olacaq. Faiz, əgər 3% Bankarası pazarla bağlı gidip gelmemeli. Bankarası pazarla bağlı gelmemeli mesela. Eğer Mərkəzi Bank, Bankarası pazara, birinci Bankarası pazar qurulmasaydı ve Mərkəzi Bank, Bankarası pazara ciddi rəqabət yaratsaydı, Bankarası pazarda faizler düşecekti. Bu dəqiqə bankların böyük səhinin ikiliği problemi var. Ona göre Mərkəzi Bank çok faizinden verirse de Bankarası pazarda faizin dəyişməsi real deyil, gözlənilir. Bəlkə də bir neçə pul düşer, yarım faiz belki düşer. 25 pop düşer vs. Ama ciddi düşmesi gözlənilir. Çünkü likvidlik problemi var. Necə likvidlik problemi var? Sağ kredi vermək. Eğer 16 ilə depozit götürən banklar varsa, buna elan verirlərsə, hər gün elan verirsə. Demek ki, likvidlik problemi var. Bu özü də ağır mövzudur, inanın mənə. Bu sizin başınızın ağrısı olacaq. Siz bu hissəni mənəcə verən olacaq. Gəlin, mən sizə indi repricing gəlin bir neçə dənə başqa versiyasını göstərirəm. Bales adjusted var, Bales-lə. Düzdür, mən o ALM tool çərçivəsində bunu sizə göstərəcəm. Duration adjusted versiyasını göstərəcəm sizə. O artıq aktivlərin dəyərini dəyişməni hesab olmağa kömək edəcək. Ondan sonra qısa bir fasilə qayıdırıq. Hayır, faiz hassaslığına məruz qalan bütün aktivləri oraya yazırıq. Sonra birinci repricing gap-də, ənənəvi repricing gap-də biz onu hamısına eyni cür baxırlar. İndi basisinə adjust edəcəyik biz onu. Artıq real olaraq da, nisbətən real. Biləcəyik ki, bax, bu çox da yaxşı verir, bu az yaxşı verir. Əslində, inan mənə çox əhəmiyyətli bir dəyişiklik olur bu. İndi fikir versəz, görəcəksiniz bizim burada gəplərimiz necə dəyişəcək. Daha doğrusu, gəpin effekti necə dəyişəcək. Bəzi gəpləri olacaq ki, orada bizdə məsəl üçün təsir, həmin gəpə təsir böyük görünürdü ənənəvi yanaşma ilə. Amma biz o adjustment edən kimi, orada hətta ola bilir ki, məsələn, qəpimizin təsirin istiqamətini dəyişir.
Bəzi kəndlərdə bizdə faizin artması müsbət təsir edirdi, bəzində mənfi təsir edirdi. Amma dəyişəndə istiqamət tamam dəyişə bilər.